Xoş gördük dəyərli izləyicilər. Bu günləri Qusar rayonu Xuray kəndindəyik. Həm söhbətimiz olacaq kəndli fermer Sakit dayı. Sakit dayı, məhsulunuz necədir bu illər? Salam mələk, xoş gördük. Mələkümə salam, xoş gördük, xoş gəlmişsiniz. Şükür Allah'a, çox yaxşı bəyəm. Bu qırmızı kartofdur da Sakit dayı. Bəli, bəli. Bunun xeyirləri haqqında bizə bir məlumat verə bilərsənmi? Deyirlər bu çox xeyirli kartofdur. Özdə bu Qusara xas olan kartofdur deyəsən, elə mi qırmızı bəli. Kartof? Buranın təbiətinə uyğunlaşmış bir məhsuldur. Bax belə lapatqanı vurursunuz, yəni orada artıq məhsul var da, düzdür mü? Bəli, bəli, bax görürsünüz ki. Tam orqanik. Və təbii məhsul. Öz qapısının malıdır. Sakit dayımız dərmansız. Özü əkir, özü becərir. Yəni belə deyək, öz tədarükünü özü edir. Bəli, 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 qışlıq. Əğ yeməyimiz də, bu da bizim məhsulumuz. Allah bərəkət eləsin. Sakit dayı təsərrüfatınızda başqa nə var? Qoyun saxlayırıq, inək saxlayırıq, toyuq gücə saxlayırıq. Yəni südünüz, qatığınız, ətiniz hamısı öz bəli, məhsulumuzdur. Buranın təbiəti ümumiyyətlə necədir, Sakit dayı? Çox qəşəng təbiəti var. Çox, çox. Çox qış, qışı var. Bəzən deyirlər Qusarın qışı soyuq olur, nə bilim. Bax qış soyuq olar da. Ondan da əlavə belə deyək də, artıq belə yerli cəmaət bura məskunlaşıb da, yəni. Əlbəttə ki, alışıb, öyrəşib. Burada onlara soyuq heç nə eləyə bilmir. Məsəl üçün biz dünəndən buradayıq. Biz axşamı burada üşüyürdük, əynimizə bir şey geyindik. Amma baxıram, bura cəmaat elə qol açıqda gəzir. Yox, yox, burada o şey cəmaat alışıb axı, çoxdan alışıb. Alışqandırlar. Burada qarğıdallar da görürəm, Sakit dayı. Bunları nə məqsədlə əkmisiniz? Yəni yem kimi ya... Yox, yem üçün. Yem, heyvana vermək üçün. Haa, yəni bunu da özünüz əkib becərirsiniz. Yəni bir fermer kimi həm əkinizi aparırsınız heyvanınızın yemini, həm də eyni zamanda öz qışlıq tədarükünüzü görürük. Görürük də, Allahın köməkliyi ilə. Bizim məhsul. Qarşıda yonca sahəsi görürüm. Bu sahə də sizindir də yəqin ki. Bəli, o da bizimkidir. Onu da biçirik. İldə 4 dənə biçim biçirik. Yoncadan heyvanımız üçün qışlı yem hazırlayırıq ondan. Ya bu il bilirsiniz də otun qiyməti dəhşətli dərəcədə baha oldu. Ona görə fermerlər bax belə bir istehsalat yeri olsa, məsələn, fermerin öz sahəsi olsa, heç bir çətinlik çəkməz. Sakit dayı, bağınızda nə meyvə ağaçları var? Bax, burada gözümə gözəl bir heyvə ağacı sataşdı. Ola, nə deyim, almamız var, armudumuz var, heyvamız var, gavalımız var, şaftalımız var. Bu illər məhsuldarlıq necədir? Şükür, şükür, çox yaxşı bəy. Keçən ilə nisbətdə bu il quraqlıq oldu, ancaq baxıram ki, məhsuldarlıq yaxşıdır. İnşallah, maşallah, deyirəm ki, çox yaxşıdır. Heç bir problem yoxdur məhsuldan. Bu da Sakit dayının quzularıdır. Maşallah olsun. Qışa olan ot tədarükidir. Bax, kənd yerlərinə gedəndə həmişə mənim marağımı çəkən bir ot tayası olubdur. Buna ot tayası deyirlər. İndi bilmirəm, hər bölgədə bir cürdür. Bizdə isə ot tayası deyirdilər. Bu da bax, damdır. Damın çardağına yığılmış. O bayaq ki, biçilən yoncadır. Qış üçün də, yəni burada hamısı qışa hazırlıq edir. Dostlar, bax burada Sakit dayının damı da adi, belə deyək, palçıqdan düzəlmiş kərpiçlərdəndir. Yəni bu da ki, qışda burada soyuq olduğu üçün heyvanları rahat, isti olmağı üçün yerləri bax belə bir fikirlə
qurublar bunu. Hətta burada evlər də belə sistemlə qurulubdur. Çox evlər bax bu çiğ kərpislərlə tikilib. Kənd özü Şaxdağın ətəyindədir. Çox gözəl mənzərəli bir yerdir. Bildiyiniz kimi bu Xuray kəndi bizim məşhur kinomuz var. Tütək səsi. Yəni bax bildiyiniz bu kənddə çəkilib həmən kino. Çox maraqlı, mənzərəli. Çayı var bu kəndin, nə bilim dağları var. Bir də ki, gözəlliyi olan bu Şax dağı var. Meşələr də ki, öz yerində. Meşələr də maşallah olsun, çox zəngindir. Zoğalı var, nə bilim, qoz ağaçları var. Təbii meşə almaları var. Hamısı bu kənddə mövcuddur. Kənd iki dənə dağın arasında yerləşir. Həqiqətən də mənzərəli və gözəl bir təbiəti var. Sakitay, bu yol hara gedir? O bizim yox amma o sahələrinə, biçənək sahələrimizə gedir. Yuxarı qalxır da? Hə, hə, qalxır. Sıra şey gedir də, belə kəpəki gedir çıxmaq üçün. Ana pramı biçənək sahələrə gedir bizim, pay torpaqlara. Gözəl mənzərədir. Gəlmişik meşənin, demək olar, dərinliklərindəyik. Burada əsasən meşədə hansı ağaçlar olur? Burada fıstıqdır, vələsdir, palıddır. Sonra. Acı qayındır, iynə yarpaq, iynə yarpaq bizdə olmur. Saçlar, bəs bu qoz, fındıq. Qoz var, fındıq var, yemşan var, əzgil var, bir əzgil. Zoğal necə? Zoğal. Meşə zoğalı. Meşə zoğalı. Bəh, bəh, bəh. Allahın nemətidir. Sakit dayı, meşədə hansı ağaçda, daha doğrusu heyvanlar yaşayır burada? Burada çakal var, tülkü var, canavar var. Hətta ayıya da rast gəlmək olur. Hə, var ha? Hə. Yəni bu kənd cəmaatı üçün bir təhlükə yaratmır ki? Yox, heç bir təhlükə yoxdur, yox. Biz keçən ildə, səhv eləmirəmsə, televiziyada vermişdilər xəbərlərdə ki, Qusar ərazisi. Ayı yeşiklərini dağıdıblar. Hə, girmişdi ayı. Təsərrüfata girmişdi. Havada tuturlar da. Ancaq yəni heyvanları öldürülmürlər də? Yox, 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 demirlər. Yox, heç birinə deyib. Toxunulmaz da onlar bu saat. O mövzu başlayanda təbiətimiz. Dövlətinə, hansına icazə verəcək, onu oğlayacaqlar. Gözəl. Belə, bu yolla da inşallah qalxırıq yuxarı. Gedəcəyik. Maşınımız çıxmadı, aşağıda qaldı, biz də burdan ayaqla çıxmalı olduq. Ancaq hava o qədər təmizdir ki, insan çəkdikcə ləzzət alır havanın içəri. Qutarın meşələri həqiqətən də gözəldi. Buradan artıq düzənliyə çıxırıq. Meşənin üstüdür. Bura əkin sahələri, ot sahələrdir. İnsanlar burada ot biçir. Ot, yəni qışa tədarüklərini görürlər. Bu qədər. Artıq yetişib qıpqırmızı. Çox dadlıdır. Yemiz
düz meşenin yanında demek olar. Səhər səhər təmiz hava qəbulu, oksijen. Dəyərli izləyicilərimiz, kanalımıza abunə olmağı, like etməyi unutmayın. Çalışacaq ki, bu videoların davamı gəlsin. Bizi izləməyə davam edin.